Kanalımıza müraciət edən Biləcəli rayon Məmməd Səid Ordubadi küçəsinin sakinləri bildirirlər ki, hal-hazırda yaşamaqda olduqları evlərin ətrafındakı torpaq sahələri daha öncələr kanalizasiya və tullantı üçün istifadə etdikləri ərazi olub. Daha sonra sərancam sayəsində sözü gedən əraziyə kanalizasiya sistemi çəkilib və vətəndaşlar öz büdcələri ilə torpaqda abadlaşdırma işləri aparıblar, ağaclar əkiblər. Lakin bir müddət sonra həmin sahələr icra və ya bələdiyyə nümayəndələri tərəfindən qanunsuz olaraq satılmağa başlayıb. Əkdi ağacların yerindən çıxarılması və müraciət etdikləri bələdiyyənin onlara cavab verməməsindən şikayətçi olan sakinlərim daha ətraflı öz dilindən eşidək. Biz sakinlərin, gördünüz bu biləcəli sakinlərin əsaslı şəkildə xahiş edirəm bunu işıqlandırasınız. Yəni biz öz vəsaitimiz hesabına gördünüz bax bu küçəni abadlaşdırmışıq. Bax bu küçəni abadlaşdırmışıq. Bura ağac əkmışıq. Yəni sakinlər sırf yenə deyirəm sakinlərin vəsaiti hesabına olunur. İndi bizim öz hesabımıza düzətdiyimiz yeri, yəni bələdiyyə gəlir, icradan gəlir. Biz nümayəndə axtarırıq ki, gəlsin kimsə bizə aydınlıq gətirsin. Gəlir biz qolu zorluralarımı deyim, kimsə deyim, gəlir durur qabağa, deyir hərə bir belə e, körtəbə də alınsa, bir mığça vurur, deyir bura mənimdir, bura mənimdir. Amma halbu ki 2013-cü ilə qədər səf etmirəmse, 2012-ci ilə qədər, bura neftin turbaları olub, neft şirkətinin turbaları olub. Və Üzr istəyirəm. Bura bizlərin, bu qonşuların şamboy yerlərimiz olur. Şamboy. Kanalizasiya yerimiz. İndi əsas dövlətimiz sağ olsun, prezidentimiz sağ olsun, birinci xanımımız sağ olsun. Buranı sərancan verdilər bizə, sakinlərə kanalizasiya çəkildi. Dövlət hesabına. Və biz də bunun dağılmaması üçün öz vəsaitimiz hesabına. Buna bax görürük, xahiş edirəm işıqlandırın. Bura, yəni gücümüz çatan qədər, yəni şey belə yəni, dedim daş tökmüşdür. Yəni dağı, sığınğuldu, dağılmasın. Bu günlər bura ağac əkmiş, xahiş edirəm işıqlandırın. Bax, baxın, bir-bir hamısı qonşular öz vəsaiti hesabına. Bu gün bələdiyyəm deyim, icraam deyim, gəlir məndən belə deyim, soruşmadan, eləmədən abaddığı görür və başlayır satmağa. Ağacları qırır. Könətarı Ən azından və hüquqşünaslar mədeyim, bu işlə məşğul olanlar mədeyim, bilsinlər, maraqlansınlar. 2007-dən bəri bələdiyyənin torpaq satmaq ixtiyarı yoxdur. Ümid edirəm, siz də bilirsiniz, biz də bilirik. Mənə əsaslanma gətirsin ki, bunu niyə görə satır? Və köhnə tarixlə. Köhnə tarixlə nə necə sata bilər? Biz sakinlər deyirik ki, bura icra gəlsin, bura bələdiyyə gəlsin də görə nə əsasla satır, nə bələdiyyədən nümayəndə gəlir. Heç bir e, icra orqanlarının, yəni səlahiyyətli şəxsləri biz bura tapa bilmirik. Amma rəsmi qaydada özləri bilir məlumatları var. Siz haqlı buyurursunuz ki, bizim rəsmi məlumat verməmişik, amma qonşular adından yığışırıq və bütün instansiyalara, bütün orqanlara biz yazılıf verəcəyik. Yazılı şəkildə. Siz buyurursunuz ki, icra etməmişik. Yox, bəlkə onlar haqlı deyər ki, bizə yazılı sənəd gəlməyib, amma bu günlərim artıq belə deyim Biz Boğaza yığılmışıq. Belə körtəbiyi də çıxsa, biz yazılı şəkildə icra orqanlarından, icra hakimiyyətindən başlayaraq yuxarı bütün instansiyalara müraciət edəcəyik. Mənim birinci şikayətim, qardaş, problem ondadır ki, bələdiyyə bu torpaqları satmaq ixtiyarı yoxdur. Çünki cənab prezidentin 2007-ci il dekabr ayının 7-dəmirəmirəmsə 20-ci nəcisində qoyduğu qanuna görə onların torpaq satma ixtiyarı yoxdur. Onlar hətta yolun belə yarısını satmaq istəyir. Bizim bələdiyyə sədri səhv eləmirəm, sizə koronadan dünyasını dəyib, indi təzə yerinə təyin olanı tanımıram kimdir. Amma onun yerinə Daşdəmir deyilən bir nümayəndə var, həmişə o gəlir buranı ölçür, bitir. Ağacları da çıxardan adır. Çəkiliş olub, biz bir dəfə vermişik bunu işıqlandırmışı. Onda icra hakimiyyəti gəldi bələdiyyənin nümayəndəsinə töhmət verdi. Amma töhmət verməsinə baxmayaraq yenə də öz işlərini davam eldir. Biz biləni buranı bələdiyyə özü gəlmir, maklerrlərdir əsas torpaq satanlar. Əsas onlar gəlir-gedir. Bələdiyyə nümayəndəsini biz bura dəvət eləmişik bir neçə dəfə. Telefonla danışıqda o deyir mən buranı satmamışam, mən bilmirəm, amma bir dənə daşı daş üstünə qoyanda bələdiyyə avtomatik gəl çıxır ora. Çünki bu mümkün deyil respublikada. Ona görə onların hər şeydən xəbəri var, hər şeydə nə bəlim, niyə adekvatna qaydada şey elirlər. Bu gedir, birləşir bu ordakı lüyuqdur. Düz bu tikilən evin fundamentinin ortasından gedir. Su xətti, asan xidmətə müraciət olunub, çəkilib, texniki şərti var. Su xətti torpağın altından gəlir. Qaz xətti görünür, hamısı asan xidmətə müraciət olunub, hamısı texniki şərtlə və layihə ilə çəkilib, hər bir şeyi. Burdan da panaz, e, neft çəmərlinin borusu gedir. 10-ncinci, 14-cü ilə qədər. Bura zibilxana idi. Sakinlərin vəsaiti hesabına bu torpaq dolub bu vəziyyətə gəlib. Ağac əkilib. Bu gördüyünüz bütün ağaclar qırılıb. Görürsünüz, o tərəfdə hamısı yerindədir. Bu tərəfdəki də qırılıb, bu tərəfdəkidir. Gündə də bir adam gəlir. Burda davadır gündə. O deyir mənimdir bu deyir məəllim torpaq. O deyir mən almışam bu deyir mən almışam. Bir-birlə qırışır, dalaşırlar, səslər, səsullar, razılaşmamız da yoxdur. Qonşular adından cənab prezidentə, birinci xanımə, Aydan rəhbərliyilə xanımə, Milli Məclisin sədrinə, baş prokurorə, Daxili İşlər Nazirinə, binə qədər bütün icra hakimiyyətinə müraciət yazılı müraciət qonşular imzalayıb göndəriləcək. Biz burdakı sakinlərlə bir yerdə ekologiya təbii sərvətlər nazirinə müraciət edirik ki, bu əktdiyimiz ağacları gəlib kəsib atıblar. Hamsənə. Yaşıllatdırmaq eləmək istəyirik, hamsını məhf eləyirlər gəlib. Ev tikmək istəyirlər, halbuki burada sənət yoxdur. Olsa özümüz də alarıq, amma yoxdur furan sənədi. Qeyd edək ki, kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.